Hər vaxtınız xeyir olsun, ayrı bir izləyiciləri, yaşama gözəldir, öz zamanında sizin qarşınızdadır. Bugün də çox maraqlı bir mövzumuz olacaq, göz problemlərini müzakirə eləyəcək və daha çox cərrahi problemləri, cərrahi tərəflərini müzakirə eləyəcək. Əgər suallarınız yaranarsa, buyura bilərsiniz, birazdan doktorumuza təqdim eləyəcəm və müzakirəmizə başlayacaq. Və vaxt itirmədən doktorumuzu, tamaşaçılarımıza təqdim eləyirəm, tanış olun, sonra müzakirəmizə başlayaq. Oftalmoloq cərrah Sevda Hümmətova Azərbaycan Dövlət Tibb Universitetini bitirib. Almaniyanın Düsseldorf Oftalmoloji Mərkəzində göz xəstəliklərinin terapevtik və cərrahi müalicəsi Ukraynanın Xarkov şəhərində qlaukoma üzrə kurs keçib. 2008-2012-ci illərdə Amerika Humanitar Göz Xəstəxanasında rezidentura təhsili alıb. Hindistanın Bangalore şəhərində kataraktanın müasir üsullarla cərrahi müalicəsi, retina xəstəlikləri, vitreoretinal cərrahiyə, həmçinin gözün onkoloji xəstəlikləri üzrə fellowship keçib. Müxtəlif ölkələrdə 30-dan çox elmi konfranslarda məruzəçi kimi çıxış edib. 5000-dən artıq katarakta, qlaukoma, torlu qişa və s. əməliyyatı həyata keçirib. 30-a yaxın elmi məqalənin müəllifidir. Rezidentura proqramında retina xəstəlikləri müalicəsi və cərrahiyəsi üzrə dərslər aparır. Torlu qişa cərrahiyyəsi üzrə ölkəmizdə asaylı mütəxəssislərdəndir. Avropa Katarakta və Refraktiv Cərrahiyyə Cəmiyyətinin üzvü, eləcə də Avropa və Amerika Retinoloqlar Cəmiyyətinin həqiqi, Türk Dövlətləri Oftalmoloqlar Cəmiyyətinin fəxri üzvüdür. Sevirəm belə geniş dosyayla tamaşaçılarımıza təqdim elədiyimiz həkimlərimizi. Doktor, xoş gəldiniz. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Çox sağ olun, təşəkkür edirik. Sizi çoxdan da görmürük. Bəli. Bu vəziyyətlə əlaqədar çox xoş oldu sizi görmək. Elə bizə də xoş oldu, doktor, xoş gəldiniz. Tamaşaçılarımız efirimizdən çox yaxşı tanıyırlar Sevda Hümmətovanı. Həmişə özcanlı, belə deyək, maraqlı müzakirələri ilə efirimizdən yadda qalıb və çox da dəyərli məlumatlar verir. Və ən əsası Azərbaycanda barmaqla sayılacaq cərrahlardan da oftalmologiya sahəsində həqiqətən bu çox önəmlidir. Bunu həmişə vurğulamağı özümə borc bilirəm. Çünki insanlar həqiqətən gözün bəzən elə problemləri olur ki, onu axtarıb tapa bilmirlər o cərrahları. Məhz həmin o axtarıb tapa bilməyəcəyiniz cərrahlardandır Sevda xanım. Rahatlıqla müraciət eləyə bilərsiniz. Elə doktorumuzla əlaqə saxlamaq üçün ekranda nömrələr də sizə təqdim edəcəyik. Spera Hospitalda çalışır. Çox sağ olun, Sana xanım. Siz sağ olun. Hə, mən yəni ki, bu vəziyyətlə əlaqədar həm də pasientlərim gələ bilmir rayondan müəyyən səbəblərə görə rayonda olan pasientlərim. Təbii, yəni, buradan onları da salamlayıram. Təbii. Hə, yəni, sualları varsa verə bilərlər. Düzdür, əlaqələrimizi kəsmirik. Daim telefon əlaqələri, yəni görüşlərimiz olur telefon vasitəsilə. Amma yenə də buradan hamısını salamlamaq istəyirəm. Və tezliklə işimizin başına dönəcəyik, sadəcə bir müddət səbirli olaq və dövlətimizin qoyduğu qayda qanunları əməl edək ki, bu problem tezliklə başımızın üzərindən sovursun, keçsin, biz öz normal həyatımıza qayda bilək. Doktor, bugün danışacağımız mövzu çox önəmlidir. Körluğa gətirib çıxara biləcək səbəbləri göz xəstəklərinin və eyni zamanda retina. Yenə də retina. Bir çox xəstəklərdə bunu vurğuluruq və insanlara hər zaman ehtiyatlı olmağa səsləyirik bu mövzuda. Çünki gözün elə xəstəlikləri var ki, yəni bu tam geri qaydandır. Məsələn, katarakta bildiyimiz katarakta. Bu barədə dəfələrlə danışmışıq. Tək mən yox, bütün mütəxəssislər, göz mütəxəssisləri bu barədə televiziyada çıxış edirlər. Hatta mən özüm də tez-tez baxıram, görürəm ki, insanlar daha məlumatlıdır. Amma retina xəstəlikləri haqqında biraz məlumatlarımız azdır nəyə görə? Nadir hallarda rast gələn xəstəlik də demək olmaz deyil, çünki tez-tez rast gəlinir və ümumi xəstəliklərin, məsələn, diabet, şəkərli diabet, qan təzyiqi kimi xəstəliklərin fəsadı kimi çox tez-tez zədələnir torlu qışa. Bilirik bunu. Amma məsələn, xəstələrimiz daha az müraciət edir. Nə mənada az müraciət edirlər? Çünki screening deyilən bir metod var. Yəni, adi halda, yəni torlu qışa xəstəlikləri heç əlamət vermədən başlaya bilər. Və daha yaxşı olar ki, pasientlərimiz adi poliklinikalarda müraciət edə bilərlər ki, ən azından, məsələn, gözün təzyiqi ölçürsün. Çünki gözün təzyiqi retina ilə bağlı olan o sinir problemini yaradır, atrofiya yaradır və bu da körlüğa gətirib çıxarır. İndi körluğa səbəb olan xəstəliklər birinci retinadan başlamayaq, çünki daha
xəstəliklər hansı ki körlüğə səbəb olur. Bunlardan adi kataraktan deyə bilərik. Vaxtında əgər əməliyyat olunmursa, vaxtında müraciət olunmursa. Biz bilirik ki, kataraktanın müalicəsi cərrahidir, bunu bilirik. Və vaxtında əgər əməliyyat olmursa, bu nəyə gətirib çıxarır? Bu kataraktanın şişməsinə və əlavə olaraq təzyiqi yaradır, göz təzyiqini yaradır və təzyiqdən, kör olma təzyiqdən baş verir. Yəni kataraktadan yox. Ona görə də vaxtında elə kataraktadan başlasaq, daha yaxşı olar ki, vaxtında müraciət önəmlidir kataraktanın artıq xəstəliyi. Baxmayaraq ki, katarakta sahəsində bugün oftalmologiya, yəni cərrahiyyə sahəsində kifayət qədər üsullar var, kifayət qədər inkişaf eləyir, hər gün yeni, məsələn, linzalar təqdim olunur. Yəni burada imkanlarınız geniş olsa da insanların gecikdirməsi demək ki, fəsad verər. Əlbəttə verər. İnsanlar balaca bir gözündə narahatçılıq, kataraktan elə növləri var ki, inandırım sizi ki, 5 günə, 6 günə gözü kör eləyə bilər. Yəni buna katarakta deyib sadə yanaşmasınlar. Bəli, buna fokomorfik glaukoma deyirlər. Yəni qara su, mirvari suyundan asılı olan qara su. Yəni o qədər şişir. Təsəvvür eləyin ki, gözün içində büllur şişir. Yəni onu siz sadəcə təsəvvür edin, göz bağlı bir mühitdir, heç ancaq damarlarla əlaqəsi var. Zərif bir mahiyyədir. Bəli, təsəvvür edin ki, bir şarın içində başqa bir şar şişməyə başlayır. O şişib-şişib gözü dağıda bilər, partada bilər və ən birinci olaraq gözdə təzyiqi yaradır və o təzyiq sinirə təsir edir. Ona görə də insanlar balaca bir kölgəli hiss edirlər, məsələn, gözlərində kataraktan ilkin simptomu kimi zəif görmə, dumanlı görmə falan. Daha tez müraciət etsələr, daha yaxşı olar ki, fəsadlar əmələ gəlməsin. Həm də ikinci səbəbdən, həm cərrah üçün, həm pasiyent üçün problem yaradaq kataraktadır. Problem yaradan odur ki, bərkləşmə gedir, büllur sərtləşir və bu sərtlik əməliyyat vaxtı, həm əməliyyatın vaxtının uzanmağına, həm əməliyyatın müddətinin uzanmağına, həm cərrahın işinin çətin olmağına gətirib çıxarır. Ona görə də daha yumşaq olarsa, onsuz da olunmalıdır. Yəni, belə bir şey yoxdur ki, keçər. Əvvəl axır cərrahiyyə gedəcəksiniz. Yəni, bu çox xəstələrimizdə bunu görürük, bu sözü eşidirik. Biraz duman əmələ gəldi, dedim sabaha keçər, bir aya keçər, 15 günə keçər, 3 aya keçər və s. Və artıq keçəndə də gəlib fəsadlar yaradır. Doktor, məsələn, burada yaşı qeyd edə bilərik mi? Məsələn, sizin dediyiniz kimi o kölgələr bəlkə 20 yaşında bir insanda da yarandı ya da 40-50 yaşlarında bir insanda da yarandı. Bunun yaş fərqi var mı? Yəni, hər kəs eyni dərəcədə bu problemə görə narahat olsun mu? Faizlə götürəndə, nisbətlə götürəndə əlbəttə yaşlı adamlarda daha təhlükəlidir. Yəni, yaşlı insanlarda olan fəsadlar, görmə bulanırsa artıq deməli, böyük bir problem var. Ən görmənin o dumanlaşması və keçməsi məsələsi ən çox ümumi xəstəliyin, bədəndə olan ümumi təzyiq olarsa, xəstələr bu keçici görmə pozunluqlarını hiss edə bilərlər. Məsələn, təzyiq aşağı düşəndə xəstələrin gözlərində dumanlanma əmələ gəlir. Yəni, hər bulanmada. Amma o keçicidir. Təzyiq normallaşan kimi, bədən təzyiqi normallaşan kimi görmə də öz yerinə qayıdır. Amma görmə. Bir saat keçdi, üç saat keçdi, bir təzyiq normal, hər bir şey normal bədəndə, amma bu dumanlı görmə hələ qalır, deməli problem gözdədir. Hər hansı bir səbəbdən. Deməli, problem gözdədir və bunu artıq mütəxəssislə məsləhətləşmək lazımdır, mütəxəssisə getmək. Yəni, mirvari suyu el arasında insanların çox rahat, çox bəsit yanaşdıqları bir mövzudur. Qorxmurlar demək olar ki, bu problemin əşi gedəcəm, əməliyyat olunacaq, keçəcək deyə bir yanaşması var. Var, bəli, haradasa düşüncənizdə haqlısınız. Amma gecikdirməyiniz, o niyəsə el arasında hələ də qalıb gecikdirim, yetişdirim, qoy hələ biraz da keçsin, təəssüflər olsun. Gətirib demək ki, sizin hətta kör olmağınızı çıxara bilər. Bu sözü Yəni, bu sözü tez-tez eşidirik ki, qoy yetişsin, tam olsun, belə. Yəni, bir şeyin ucunda onsuz da əməliyyat görünürsə, bu vaxtında olsa həm pasiyent tərəfindən, həm cərrah tərəfdən, həm pasiyentin ətrafındakı insanlar tərəfdən də müəyyən faktorlar. Yəni, əvvəllər cərrahlar, bəli, yetişsin mövqeyində dururdular. Niyə? Çünki həmin vaxtlar istifadə etdikləri üsul ona yatqın idi. Amma indi belə bir şey yoxdur. Tam tərsinə, tez bir zamanda həll olunması həkimə də, həm cərrahi üsula da, həm də sizə rahatdır. Mən bir mənalı, yəni demək istəyirəm ki, məsələn, əgər bu dəqiqə, bir müasir dövrdə, 21-ci əsrdəyik və bu sırf katarakta, çünki katarakta artıq illərin əməliyyat olunduğu bir problemdir. Yəni, bu problem artıq illərlə cərrahi əməliyyat olur və bu cərrahi əməliyyat o qədər
o qədər puxtələşib ki, bəli, o qədər müasirləşib ki, 7 saniyə ərzində bu problemdən həll oluruq. Buna artıq biz bəlkə də əməliyyat kimi baxmırıq biz cərrahlar, amma pasientlər buna böyük bir əməliyyat kimi baxırlar ki, bu bir əməliyyatdır, adı üstündə əməliyyatdır, yəni necə olacaq? Amma inandırım sizi ki, gözün 3 saatlıq, 4 saatlıq əməliyyatların yanında bu mürvarisi əməliyyat sayılmaz. Sayılmır və mənim o torluq işə əməliyyatları hansı ki 4 saat, 3 saat, 2 saat, yarım, 2 saat çətin bir əməliyyatlar olur. Bunların yanında katarakta əməliyyatımın çox cüzü bir hissəsidir. Yəni, arxanı yaxşı, arxa yaxşı görünmədiyi üçün və mirvari suyu da olduğu üçün mirvari suyunu götürmək lazımdır ki, o mikroskop arxanı daha aydın göstərsin ki, işimi daha yaxşı görüm. Və bu billurun çıxarılması bu əməliyyatın çox cüzü bir hissəsidir. Bu arada tamaşaçılarımıza bir məqamı vurgulamaq istəyirəm. Doktorumuzla efirdən öncə də bunu müzakirə elədik və çox gözəl bir qərar verib doktorumuz əməliyyatlar üçün. Karantin dövründə həm insanların maddi vəziyyətini, yəni bütün hər tərəfli bu psixo-emosional halımızı belə nəzərə alaraq doktorumuz endirimlər eləyib əməliyyatlara çoxu sayda, hətta ciddi endirimlər. Məsələn, eynəkdən azad olmaq istəyən insanlar üçün bir gözün qiymətinə hər iki gözü əməliyyat eləyirsiniz, eləmi? Çox ciddi endirimdir və çox maraqlıdır. Müraciət edib bu şansdan istifadə edə bilərsiniz, əla fürsətdir. Bütün yəni, əməliyyatlara və müayinələrə aiddir bu endirimlər, eləmi doktor? Bəli, yəni ki, mən bir də insanları səsləyirəm. Məsələn, bu karantin dövründə 4-5 xəstəmdə bu problemlər yarandı. Yəni, əməliyyat olunan və olunmayan bu 5 nəfərin içində həm əməliyyat olunan, yəni özləri mənə eşidirlər, bilirlər. Karantin müddəti, yəni gələ bilmədikləri üçün, yəni gələ bilmə, əlbəttə ki, həkimə getmək təcilidir. Bunu, yəni, şükür Allaha şərait də yaradılır, SMS vasitəsilə yazılır və gələ bilmədiklərinə görə, Bakıda yaşayan xəstələrdir, gələ bilmədiklərinə görə problemlər yaranır və gözdə təzyiq qalxır və görmə kəskin düşüb. Mən indi onlarla mübarizə aparıram. Biz əlbəttə ki, işimiz bilirsiniz ki, necədir. Bəli, yəni ki, biz, indi biraz da çətinləşib. Bəli, yəni işimizin başındayıq biz. Yəni, pasientlərimiz elə bilməsin ki, biz bütün pasientlərə, tək mənim yox, səslənirəm ki, yəni, hər şərait yaradılıb, karantin deyib keçmək olmaz ciddi problemlər, əgər sağlıqla ilgili ciddi problemlər olarsa keçmək olmaz. Onsuz da buna şərait yaradılır, yəni insanlara icazə verilir bununla bağlı. Bəli, ona görə də yəni, ən çox göz xəstəliklərindən gözü körluğa aparan qara sudur və qara su tək xəstəlik olaraq başlamır, başqa göz xəstəliklərinin fəsadı kimi də kontrolsuz qalanda da olur. Ona görə də insanlar diqqətli olmalıdır. Ciddi olaraq buna toxunmaq istədim. Aha, məsələn, problem olaraq körlüğa gətirən xəstəliklərdən biri, məsələn, dediyiniz kimi mirvari suyu gecikdirilərsə körlüğa gətirər. İkinci siyahıya qlaukomanı qoya bilərikmi? Əslində, birinci siyahıya keçir bu halda qlaukoma. Körlüğa ciddiliyinə görə. Bəli, ciddiliyinə görə. Qlaukomadır körlüğa gətirib çıxaran səbəb, başlıca göz xəstəliklərindən olan səbəb, hansı ki, görmə sinirinə atrofiya verir, siniri öldürür, arxada olan sinirimizi öldürür. Və bu baxımdan, yəni, birinci yerə keçir. Katarakta ancaq qara suya çevrilərsə, yəni nə mənada, dediyim bayaqki faktorlara görə körlüğa gətirib çıxara bilər. Ümumiyyətlə, kataraktanın verdiyi körlüğ keçici bir körlüğdür. Əgər qara suyla nəticələnmirsə, yəni körlüğü xəstə görmür, gəlir, əməliyyat olunur, görür. Yəni bu keçici körlüğdür. Amma belə necə deyim sizə, birdən bir addımımızı ataq torluq işə xəstəliklərinə ciddi xəstəliklər olub körlüğa gətirib çıxaran çox önəmli bir göz qrupu xəstəlikləridir. Məsələn, nədən başlayaq sona xanım? Məsələn, siz nə istəsiniz doktor oradan? Çünki bu sahədə sizin təcrübəniz, sizin o gördükləriniz insanlarda təcrübənizdə nəyi çox görürsünüzsə ondan başlayaq. Məsələn, insanların hansı şikayətlə daha çox müraciətindən başlayaq? Mənim ümumiyyətlə vitreoretinal cərrah olaraq, göz dibi mütəxəssisi olaraq ən çox gördüyüm kataraktanı kənara qoysaq, ən çox gördüyüm diabetin fəsadı, şəkərli diabetin gözün dibində olan fəsadlarıdır. Çox fəsadlar görürük. Hətta əməliyyatı belə artıq gecikdirilmiş, yəni xəstə əməliyyat üçün gəlir, baxıb deyirəm ki, əməliyyatın heç bir mənası yoxdur. Hətta əməliyyat belə eləyə bilmərik.
yəni şəkərli diabetin fəsadı ilkin olaraq, ilkin mərhələlərdə sadəcə damarlarda dəyişikliklərlə başlayır. Yəni bunlarla bu doktor çox üzr istəyirəm danışmışıq. Reklamdan sonra danışaq əslində o şəkərli diabet zamanı o göz dibində nələr baş verir? İnsanlar da ehtiyatlı olsunlar. Şəkərli diabetdən əziyyət çəkən insanlar adətən digər orqanları nəzərə almırlar, xüsusilə də gözləri. Qısa bir reklam fasiləmizdən sonra Sevda Hümmətova bütün bunlardan danışacaq. Yaşama gözəldir devam edir, canlı yayımdayıq. Bu diqqətinizdə olsun. Efrimizin nömrələri də aktivdir. Sual ünvanlamaq istəyən tamaşaçılarımız üçün həm ölkəmizdən, həm də ölkə xaricindən rahatlıqla yığmaq imkanınız var. Zənglərimiz də ödənişsizdir. Qaldı ki, doktorumuza birbaşa müraciət etmək istəyən tamaşaçımız olar, pasiyentlər ola bilər. Spero Hospitalda çalışır Sevda Hümmətova, oftalmoloq cərrah, rahatlıqla müraciət edə bilərsiniz. Və bu karantin dövründə də əgər ciddi cərrahiyə göstərişi olan, müalicəyə göstərişi olan göz problemləriniz varsa, yenə də hospital tərəfindən sənədlərlə təmin olunacaqsınız və müraciət edə biləcəksiniz. Elə bu arada da həm müayinələrə, həm də əməliyyatlara ciddi endirimlər var. Doktorumuz bunu vurğulamamızı istədi. Rahatlıqla bu fürsətdən istifadə etmə imkanınız var, əgər göz problemlərindən əziyyət çəkirsinizsə. Doktor, şəkərli diabetin göz dibinə vurduğu fəsadlardan danışırdıq. Bizim mövzumuz yəni körlüğə gətirib çıxaran səbəblərdir. Əlbəttə ki, şəkərli diabetin ilkin mərhələlərində mübarizə aparmaq, yəni 4-cü mərhələyə qədər tam rahatlıqla mübarizə apara bilirik. Hətta torlu qişə qopmalarında, ən ağır stadiyalarında, torlu qişə qopmalarında falan da mübarizə aparırıq, əməliyyat edirik, xəstələrin görmələri açılır falan. Amma daha ağır hallar olur ki, hətta əməliyyat edirik, torlu qişanı bərpa edirik, amma görmə bərpa olunmur. Yəni artıq damarların vəziyyətindən qidalandırma getmir. Ona görə də artıq arxaya yolumuz, geriyə dönüşümüz olmur. Sadəcə ona görə də mən həmişə bunu vurğulayıram. Biz dəfələrlə, hətta Murad müəllimlə də, siz ona xanım, sizlə, Murad müəllimə buradan salam göndərək. Mən də salamlayıram Muradı. Rejimlə bağlı görə bilmirik Murad müəllimi. Efirdə görürük, yəni başqa verilişlərdə verilişdə. Elə mən də efirdə görürəm demək olar. Mən buradan salamlayaq onu da. O həmişə danışanda belə baxırdı, belə diqqətlə, maraqla baxırdı və belə baxırdı. Mən diabet olmaq istəmirəm. Doktor, ən çox da diqqətini çəkən nə idi? Siz necə önündən baxıb gözün dibini görürsünüz? Həmişə o sualın, onu necə görə bilər, doktor? Telefon xəttində Günel xanım var, deyirlər. Alo. Alo. Salam Günel xanım, hər vaxtınız xeyir olsun. Sizinlə belə, salam xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Buyurun, eşidir doktorumuz sizi. Mənim oğlumun 8 yaşı var, Səlim Obeynlar. Aha, çox xoşdur, buyurun. Oğlumun gözündə, birində, sol gözündə bəs zəifləmə gedirdi. Sonradan keçib deyirlər sağ gözündə, elə ola bilər həkimdən, bir də qaşınır. Zəhmət olmasa bir də təkrar eləyin, necə dediniz, ikinci cümə eşitmədim. Yəni, deyirəm ki, gözündə qaşınma gedir, sağ gözündə, keçib sağ gözündə, yəni görməyə, zəifləmə keçib deyirlər sağ gözündə. Həkim aparmışdım, həkim deyir ki, görməsi keçib və zəif görmə keçib deyir sağ gözündə. Yəni, bu keçə bilərmə, mümkündürmü belə bir şey? Qaşınma dedi və görmə qaşınma, qaşınma həm də görmə zəifləyir. Tamam, aydındır. Bu dövr hal-hazırdakı, yəni bahar-yaz, yaz-bahar müddətində yaya doğru gedirik. Allergiya dövrüdür, allergiya mövsümüdür. Çiçəklərin aktuallaşdığı. Ən çox da uşaqlarda, uşaqlar hətta gözlərini qırpmaqla bildirirlər. Yəni çox vaxt biz danışmışdıq bu haqda da. Bəli. Çox vaxt valideynlər nevropatoloqa müraciət edirlər ki, uşaq gözlərini qırpa-qırpa qalıb. Nevropatoloq nə qədər gözəl mütəxəssis olsa belə onu qaçırda bilər və başqa müayinələr falan apara bilər. Amma sadəcə bir allergik konyuktivit olur gözdə və qırpırlar tez-tez gözlərini. Yəni bu qaşınma keçib gedəcək mövsümüdürsə, keçib gedəcək, amma allergik mövsümü deyilsə, əlbəttə ona da müalicə lazımdır, amma mövsümü olmaya bilər. Yəni evdə hər hansı bir materiala, ya yun xalçaya mı, ya evdə olan bir ev heyvanına qarşı mı, tükə qarşı mı olarsa, mütləq o allergeni götürmək lazımdır ki, qaşınma keçsin. Ancaq görmə zəifliyinin də səbəbləri var. Bu, indi bu dövrümüzdə, hal-hazırda bu dəqiqə onlayn dərslər gedir. Uşaqlar çox vaxt kompüter qarşı, çox vaxt yox, elə günün yarısını kompüterin qarşısında keçirdirlər. Virtual dərslər gedir və bu gözü zəiflədə bilər. Amma necə zəiflədə bilər? O da keçicidir, yəni spazm yarada bilər. Və bu spazm, müəyyən dərmanlar, damcılar var ki, keçib gedir. Yəni, sıfır olan, normal olan bir gözü, 100% olan bir gözdə
refraksiya verə bilər. Məsələn, mənfi 1, mənfi 2, mənfi 3, bəli verə bilər. Və bu xüsusi damcılar var, o damcılarla bu tamam keçib gedir. Yəni dövrümüzün xəstəliyidir belə deyək. Bir də doktor, məsələn gözün birində zəiflik varsa, digərinə keçmə məsələsi valideynimiz narahat edir. Keçə bilirmi? Mən yaxşı bilmirəm nəyə görə, nəsə yaxşı eşidə bilmirdim. Bir gözündə zəiflik varsa, o bir gözündə yoxdursa, heç bir halda keçə bilməz. Yəni bu gözdən o gözə keçən deyə, tək zəiflik yox, ümumiyyətlə bu gözdən o gözə katarakta keçsin, bu gözdən o gözə qara su keçsin və yaxud da hər hansı bir xəstəlik keçsin, belə bir şey yoxdur. Sadəcə o gözdə də başladı deməkdir problem. Yəni keçə bilmir. Əgər varsa, hər iki gözə zəiflik varsa, problem deməli o birisində də var. Yoxdursa birində də ancaq problem. Yəni eynək yazanda da onu balanslaşdırıb yazırıq. Gözə uyğun olaraq balanslaşdırıb yazırıq. Gözlər arasında fərq 2.5-dan istər müsbət eynək olsun, istər mənfi eynək olsun, 2.5-dan çox olmamalıdır fərq. Ona görə, yəni valideyn də periodik olaraq, axtarışlı olaraq yoxlamalarını aparsın. Həm allergiyası uşağın müalicə olunsun, çünki o da allergiya müalicə olunmayanda nə üçün fəsadlar verə bilər? Çünki allergik konyunktivitlərdə hər iki qapağımızda xüsusi papilla deyilən düyüncüklər əmələ gəlir. Bildiyimiz düyüncüklər, xırda-xırda düyüncüklər əmələ gəlir və o bizim buynuz qışağımıza təsir eləyə bilər və buynuz qışağımızda dəyişikliklər yaradıb keratokonus xəstəliyinə gətirib çıxara bilər. Göz allergiyası deyilən bir məqam var. Deməli ki, buna da nə valideynlər, nə böyüklər bəsit yanaşmamalıdır, müalicə olunmalıdır. Mütləq, mütləq uzun müddətli özdə demirəm mövsümü və yaxud da çox tez-tez bu hallar baş verir. Apteka müraciət edirlər həkimə müraciət etmədən və yaxud da həkimə müraciət edirlər. Həkim hormonal hər hansı bir damcı yazır sxem ilə. Məsələn, bir aylıq sxem olur. O sxemdə də azalma. 4 dəfə, 3 dəfə, 2 dəfə, 1 dəfə belə bir sxem yazılır. Və bu sxemi uzadırlar valideynlər öz-özlərinə. Məsələn, xəstədə uzun müddət problemlər olur, təzdən həkimə getmir ki, həkim dərmanları dəyişdirmir və yaxud apteka müraciət edir, bir hormonal damcı yazır və illərlə tökür və steroid, yəni hormonal qara su, yenə gətirib qara suya çıxardırıq. Deməli, hormonal damcıları da uzun müddət istifadə etmək olmaz. Qətiyyən istifadə etmək olmaz, önəmlidir. Bunu həmişə vurğuluyursunuz ki, yəqin ki, bununla çox da siz rastlaşırsınız pasiyentləriniz tərəfindən, təəssüflər olsun. Hətta bəzən mən görmüşəm ki, hormonal dərmanlar adətən tez bir zamanda effekt verdiyi üçün ətrafda olan kimisə damcısından da istifadə edirlər, onun reseptindən də istifadə edirlər. Damcıdan istifadə olunur, ətraf eynəklərdən, yəni ətrafda olan insanların, mamanın, papanın, nənənin, eynəklərindən istifadə olunur, sinif yoldaşının eynəklərini uşaqlarda ayar. Yəni, tək damcılarda yox. Olmaz qətiyyən. Bəli, əlbəttə ki, yəni, bu individual bir şeydir. Həm müalicə, gözdə allergiyanın da səbəbləri var. Allergiyanın müalicəsi səbəbdən başlanılmalıdır. Birinci növbədə səbəbdən başlanılmalıdır. Belə. Və qaldı ki, o linzalar məsələsində, bunu da istəyərdim qısaca vurğuyaq, sonra yenə keçək öz mövzumuzu davam eləyək. Adətən rəfiqəmə linzamı verdim, rəfiqəmdən linza götürdüm, qətiyyən olmaz. Mən ümumiyyətlə düşünürəm ki, şəxsi əşyaların biri tərəfindən istifadəsi ya da başqasının şəxsi əşyasını istifadə eləmək yenə olaraq heç də normal deyil və bunu eləməyək heç zaman. Qaldı ki, linzalara göz qədər zərif bir orqan üçün. Bir mənalı, yəni mənim bir pasiyentim olmuşdu, biz onun bir gözünü tamamilə itirdik, nəyə görə? Çünki heç bir problemi olmayan, sadəcə göz zəifliyi olan və linza taxan, kontakt linza taxan bir insan. Yəni, mənə müraciət eləyəndə artıq göz dəhşətli bir vəziyyətdir, yeyilmişdir artıq. Yəni, həkimləri gəzə-gəzə-gəzə. Deməli, burada nə olmuşdu? Linzasını axar suyun altında yumuşdu. Yəni, bilirik ki, linzanın öz rastorları var. Bəli, özü mayesi var. Bəli, və belə bir suda akantamöba deyilən bir, yəni bildiyimiz hövzə suyunda yuyulmuşdu o linza. Yəni, gözünü incidirdi, çıxarmışdı gözündən yumuşdu. Akantamöba, bildiyimiz amebo, biologi dərsindən keçdiyimiz amebun bir növüdür, akantamöba. Gözü zədələyərək, gözü dələrək, gözün buynuz qışasından tam torlu qışaya qədər gedə-gedə gözü dağıdır, birinci torlu qışadan başlayır və onu qarşısına almaq çox çətindir. 99% hallarda bu gözü biz itiririk və o biri gözünün də müalicəsini elədi. Şükür Allah, o biri gözü çox yaxşı oldu. Bir cavan bir xanım idi. Bir gözünü itirsə də, o biri gözündə də başlanmışdı proses, amma o birisi gözündə biraz ləng gedirdi. Linza yanlış əməl eləməsi nəticəsində gözünü itirib. Bəli. O ki, qaldı başqa insanın linzasını taxmaq və s. Retina doktor, əziyyət çəkən insanlar və onların gözlərini gördüyünüz fəsadlar. O biri mövzulara qayıdırıq, biraz mövzumuzu yüngülləşdiririk. Çünki retina daha ağır bir
mövzudur. Təbii. Deməli, dediyim kimi, insanlarda ilk olaraq, şəkərli diabet xəstəliyi olan insanlarda ilk olaraq başlayan çox zəif dəyişikliklər olur. Xəstələr bunu hiss edirlər. Məsələn, əşyaların əyilməsi ola bilər, ya hər hansı bir nöqtələr, uçuşma falan bunlar ola bilər. Gözdə diskomfortlar başlayır. Kiçik diskomfortlar başlayır və bizə müraciət edərkən görmə hətta 100% ola bilər və yaxud 90%-ə 80% düşən hallar ola bilər. Bu hallarda gözdə cüzi dəyişikliklər gedir və biz bu cüzi dəyişikliklərin qarşısını almaq üçün müəyyən müalicə metodları var. Ya lazer mi deyim, ya iynə, xüsusi intravitreal iynələrdən istifadə olunur. Bundan başlayırıq və əsas birinci olan bu müalicədən də ilkin olan diabetin şəkərin və 3 aylıq şəkər deyirlər. Glikohemoqlobin el arasında 3 aylıq şəkər deyirlər. Glikohemoqlobin, yəni hemoqlobinlə birləşmiş şəkər normada olmalıdır. Normada olarsa bu xəstəlik, yəni diabetik retinopatiya, sırf gözümüzdə olan diabetik retinopatiya elə olduğu yerində də qalır, artma getmir. Və artıq ikinci stadiyaya belə keçmir. O bizim kontrolumuz altında olur. Artıq ikinci stadiyaya keçəndə artıq daha aqressiv, daha ağır lazer metodlarından istifadə olunur. Üçüncü stadiyada həmçinin yaradaxı da artıq damarlanma başlayır gözdə. Aynen. Yəni, vaskulyar damarlanma başlayır gözdə. Və belə keçə-keçə artıq elə bir stadiyaya gəlib çıxır ki, artıq müdaxilə eləməli, cərrahi müdaxilə eləməli. Torlu qışa qopur. Tamamilə. Torlu qışanı tamamilə də qopa bilər, hissəvi də qopa bilər. Hissəvi də qopsa, tamamilə də qopsa, artıq göstəriciləri əməliyyatdır. Yəni gözün qidalanması tam pozulur gözün dibində. Belə gözləri əməliyyat edirik, görmə qayıdır, amma tam 100% qayıtmaya bilər, qaydada bilər. Baxır, xəstə nə vaxt həkimə müraciət edir. Ona görə körluğa gətirib çıxaran səbəblərdən biri də şəkərli diabetin göz dibində olan fəsadıdır. Sonra qan təzyiqi. Arterial qan təzyiqi körluğa gətirib çıxara bilər. Hətta bir gecənin içində belə arteriya tıxanıqlığı ola bilər. Gözə gələn magistral arteriyanın tıxanıqlığı nəticəsində tam xəstə yəni yatıb səhər durur ki, gözü tamam görmür və o geri qayıtmayan bir prosesdir. Əgər həmin dəqiqə, yəni gün ərzində, yuxuda yox, gün ərzində tutulursa, 24 saat ərzində onu qaytara bilirik müəyyən metodlarla. Deməli, belə bir problem olarsa, dərhal cərrahə müraciət eləmək lazımdır. Bəli, sanki bir ürəyin infarktı kimi. Hətta gecə olsa belə, məsələn, bizim dövlət xəstəxanamız var, hansı ki, 24 saat ərzində klinika Zərfəliyev adına göz xəstəxanası 24 saat ərzində, yəni yeganə klinikadır ki, xəstələri göz xəstələrini qəbul eləyir və travma dəstəyi olur və deməli bunu yəni saxlanmaq olmaq xəstə həmin müraciət eləməlidir. Aydındır. Doktor, retinanı dağıdan, onun belə deyək, sonunu gətirən sözün əsl mənasında başqa səbəblər nədir? Elə bununla yekunlaşır mı? Məsələn, təzyiq, tutalım, şəkərli diabet, yoxsa buna hələ səbəb olacaq məqamlar var? Səbəb olacaq məqamlar çoxdur. Yəni, ümumi xəstəliklərdən, məsələn, çox revmatoid artritləri, revmatizmlər, bunların nəticəsində gözdə olan uveitlər, ön uveit, arxa uveit, pan uveit, orta uveit, yəni bu uveitlər də körluğa gətirib çıxarırlar. Yəni, xəstələr uzun müddət revmatizmlə əziyyət çəkirlər, başları bu xəstəliklərə qarışır və gözdə də problemlər başlayır. Yəni, uveit nədir? Həmin ondan asılı olaraq iltihab deməkdir. Yəni, gözün hissələrinin iltihabı deməkdir. Və bu iltihablar artıq gözdə baş qaldıranda ciddi fəsadlar olur. Ciddi fəsadlar. Hətta bu uveit həm qarası verə bilər, həm yəni, uzun müddət steroid damcılıyırlar bu xəstələr, həm katarakta əmələ gələ bilər, hormonal katarakta deyilən bir katarakta var. Sonra yəni, ümumi bədəndən olan dəyişikliklər. Gözün başqa xəstəlikləri var, məsələn, Doktor, reklamlardan sonra deyək, çox xoşdur. Reklamlarımızın zamanı da artıq rahatlıqla müraciət edin, suallarınız varsa cavablandıraq. Bundan sonra bir hissəmiz qalır, artıq yaşamaq gözəldir, yekunlaşacaq və doktorumuzun məsləhətlərini mütləq dinləyin, ekranı çevirməyin. Biz də müzakirəmizə devam edirik. Sevdə Hümmətova ilə bərabər oftalmoloq cərrahımız. Buyurun. Mən hətta deyərdim ki, vitamin D hətta gözlərə də çox böyük rol oynayır gözlərin göz xəstəliklərində, blefaritlərdə, allergik konyunktivitlərdə
zəifliyi refraktiv qüsurlarda, yəni vitamin D azlığında vitamin D təyin olunduqdan sonra çox problemləri aradan qaldırırıq. Maraqlıdır. Bəli. Demək ki, D, yəni təkcə adətən vitamin D deyiləndə insanların yadına oynaqlar, sümüklər düşür. Demək ki, hər sahəyə öz təsiri ciddidir. Yox, çox böyük D vitamininin, D3 vitamininin çox böyük rolu var maddələr mübadiləsində. Ona görə də gözlər də, yəni elə xəstəliklər var ki, sırf bununla əlaqədardır. Həmçinin immunitetdə, yəni immunitet zəif olanda blefarit, xalazyon, yəni qapaqlarda deyim ki, insanlarımız da başa düşsünlər, məsələn, xalazyon, şişkinliklər olur, yəni müalicə edirsən keçmir. Vitamin D balansını yoxlayırsan, görürsən ki, çox kəskin aşağıdır. Özə indi bu dəqiqə dövrümüzün xəstəliyidir, vitamin D çox azdır və onu balanslaşdıran kimi, normallaşdıran kimi artıq o problemlər də aradan qaldırır və o şişkinliklər öz-özünə hətta keçib gedir müalicəsiz deyilsin. Bəli, bədənin ən yaxşı müalicə, ən yaxşı dərman bədənin özüdür. Təbii ki. Onun bərpasını əgər apara bilsək, onu qüvvədə saxlaya bilsək, zaval olmaz bizə, nə də xəstələnməliyik heç zaman. Doktor, retinadan danışanda cərrahi müdaxilələri çox maraqlıdır. Eyni zamanda müayinələri necə aşkar olunur? Yəni, çətindirmi bunu üzə çıxarmaq? Eyni zamanda cərrahi müdaxilələri necə aparılır və insanlar tez bir zamanda iş həyatına məsələn dönə bilirmi? Tez bir zamanda sağala bilirmi? Çünki insanlar cərrahi deyəndə deyir, vay, daş atıb başlarını tuturlar ki, nə bilim, nələr olacaq? Belə mi olur? Deməli, retina xəstəliklərində birinci o ilkin olaraq əməliyyatdan sonraki dövr, hansı ki, müalicədən sonra. Ümumiyyətlə, göz əməliyyatları hətta 3 saat, 4 saat keçməsinə baxmayaq, klinikada saxlamırıq, saxlamıram. Şəxsən, mən yəni evə yazıram, yəni müəyyən evə tövsiyələr etməklə evə yazılır. Baxmayaraq ki, uzun müddətdir. Məsələn, gözün xəstəlikləri, hansı ki, eqzimer lazeri eynəkdən azad olma, katarakta, əgər səhərsi gün, hətta eqzimer lazerda əməliyyatdan həmən bir saat sonra iş rejimi, iş xəstənin, pasiyentin bərpa olunursa, yəni işləyə bilərsə artıq, amma retina xəstəliyində belə deyil, ən azından 3 gün, 5 gün və yaxud xəstələrin məsələn, torlu qışa qopmalarında əməliyyat olunandan sonra gözə vurulan tutaq ki, silikon və yaxud qaz, pasiyent müəyyən pozisiyada olmalı və bu pozisiyanı qorumalıdır. Ya tərsinə uzanmaqmı, ya yan uzanmaqmı, bunlar olunur, tövsiyə olunur. Əgər bir gözü yaxşı görürsə, İşini də bərpa eləyə bilər, yəni işinə dönə bilər. Yəni, əməliyyatın ciddiliyinə varmaya bilər artıq. Yəni, əməliyyat ona mane olmaz. Bəli, amma əlbəttə ki, biz əməliyyatdan sonra damcıların tökülməyidir, xəstənin o pozisiyonlarıdır, sonra xəstədə əməl olunmalıdır, şəkəridir, qan təzyiqidir, bunlar normada qalmalıdır. Əməl eləyirlərmi, doktor? Çox maraqlıdır. Əməl eləməyənlər də var, əməl eləməyənlər də var, görürsünüz, özümün mimikaları dəyişdi və bu artıq o babalıq xəstənin öz boynuna demək biraz düzgün deyil, biz də əziyyət çəkirik, biz də iş görürük orada, əziyyətimiz yerə vurulmasın deyə, yəni xüsusi tövsiyələr, hətta kağızda belə o tövsiyələr yazılır, dərmanlar neçə dəfə resept kağızından başqa hər xəstəyə verilir. Yəni, müəyyən gigiyenik proseduralara qoyula bilər, haradasa, məsələn, çimmək olmaz bir müddət, üzü yumaq olmaz, gözü yumaq olmaz, bunlardan qaçan olur və yaxud da, məsələn, 3 aydan sonra zəng eləyib soruşan olur ki, doktor, artıq mənə çimmək olar, yəni bunlar da olur. Yəni, ona görə biz tövsiyələrimizin... Artıq çimməyi də unudurlar bu dərəcədə də. Yəni, deyək ki, axı dediz olmaz, mən demişəm, bir həftə olmaz, deməmişəm ki, belə şeylər də olur, biraz zarafat eləyək. Yəni, olur. Ona görə demək olmaz ki, xəstələr heç biri rəayət eləmir. Çox güclü rəayət eləyən xəstələrim var. Onlar mənim sevimli xəstələrimdir. Həm də onlarla işləmək daha rahat olar. Çünki bütün tövsiyələri qaydı qanunu. Onlar, bəli, dediyim vaxtlarda müayənəyə gələn, dediyim dərmanları vaxtı-vaxtında tökən, dediyim qaydaları rəayət eləyən və gəlir birinci mənə şəkər kağızını uzadır ki, doktor, 6.1-5.9 bundan bu yana qalxmır. Hətta yazırlar təzyiqini yazan xəstələrin var, şəkərini yazan. Bugün belə oldu. Yəni, mən onları çox istəyirəm. Yəni ki, sözü qulaq asmayan xəstələrim də çox istəyirəm, amma məndən inciməsinlər, onlar birinci planda olur. Çünki
Hətta və çox vaxt bəzən xəstələr soruşurlar ki, doktor, bezdirdim sizi bu suallarda. Mən deyirəm, yox, mən sizi sevirəm. Mənə xoşdur. Siz tək məni bezdirin, yəni suallarınızdan, yəni öyrənməyə can atın. Olur ki, heç bir sual vermir, gedir evə və bir aydan, iki aydan sonra gəlir daha bərbad vəziyyətdə. O mənim işimi daha çox çətinləşdirir, nəinki suallara cavab verir. Öyrənməyə çalışan pasiyent. Mən asistentlərim, yəni oftalmoloq asistentlərimiz var, köməkçilərimiz var, tibb bacılarımız var. Bütün klinika, yəni onlar istədikləri vaxt bizlə əlaqə saxlaya bilir, hətta gecə belə əlaqə saxlaya bilirlər və suallarını verə bilirlər. Önəmlidir. İrili xırdalı hardasa 4-5 əməliyyat keçirmişəm. Ən sevdiyim eksimer lazer əməliyyatı idi. Bəlkə də əməliyyatı sevdiyim desəm, insanlara qəribə çünki gələr. Çünki 5 dəqiqə bəli, tez bir zamanda. Bəli, yəni əslində, eksimer lazerdə ən çox zaman aparan doktora gedib gəlmələr gözə nəzarətdir. Məsələn, bir 6 ay gözdə zəifləmə davam eləyirmi, eləmirmi, incidən olur. Yəni 6 ay gözləyirsən, sonra doktor bir də yoxlayacaq, qərar verəcək. Əslində, qərar vermək müddəti insanı biraz... Müəyyən yaşdan sonra, müəyyən yaxşıdan sonra artıq gözləmirik. Hə, düz deyirsiniz. Amma əməliyyatın özünə gəlincə çox rahat. Əməliyyatın hazırlanması, buynuz qışağının yoxlanılması, baxılması, göz dibinə olar, olmaz. Yəni, bunlar önəmli. Mən, məsələn, baxmayaraq ki, eksimer lazer eynədən azad olma əməliyyatları edirəm. Amma mənim üçün birinci növbədə olan, yəni o əməliyyata göstərişdir. Buna çox önəmli, mən hətta həkimlərdən də dönə-dönə xahiş eləyirəm efir vasitəsi, yəni ki, bu önəmlidir. Buynuz qışa yəni, bizə imkan verirmi bu əməliyyat eləmək? İkinci torlu qışada olan problemlər. Çünki torlu qışaya baxmamış, torlu qışada olan problemləri, zəif nöqtələri görməmiş eksimer eləmək, yəni gələcəyin bir torlu qışa qopmasıdır. Yəni, bunu cərrahlar torlu qışası qopması olan insan artıq gözdən, baxmayaraq hətta görmə 100% qayıdırsa belə, artıq gözdən əlil hesab oluna bilər. Yəni, daim o göz nəzarətdə olmalıdır. Torlu qışa qopması eynəkdən azad olma deyil, eksimer lazer deyil, katarakta deyil. Bu çox ciddi bir xəstəlikdir və daim kontrol altında qalmalıdır belə xəstələr. Daim və adi bir diaqnoz, adi bir əməliyyat, eksimer lazer əməliyyatı gələcəyin fəsadlarına gətirib çıxardır. Aynen. Yəni, göz dibi yoxlanılmalıdır. Əgər göz dibində hər hansı bir dəyişikliklər varsa, baraj lazer deyilən bir üsul var, göz dibini bərkitmək. Lazer üsulu ilə birinci göz dibi çox balaca bir proseduradır. 15-20 dəqiqə ərzində, hətta ölçüyə görə, hətta 5 dəqiqədən, 15-20 dəqiqəyə qədər uzanan bir prosesdir. O olunmalıdır. Ondan sonra 15 gün gözlənilməlidir. Səhərsi gün əməliyyat olmaz, 3 gün sonra olmaz, 5 gün sonra olmaz. Çünki həmin o göz dibi bərkiməlidir, bərpa olmalıdır həmin o zəif yer. Toxumalar bərpa olunmalıdır. Bəli, bir mənalı. O bərpa olunmalıdır. O bərpa olunandan sonra artıq eksimer lazer əməliyyatı. Minimum 15 gün. 15 gündən sonra baxılır və əməliyyatımıza gedirik. Tam, yəni, artıq tam rahat oluruq ki, burada bir problem sabah yaranmayacaq. Yəni, işimizi profesionalca görmək budur, yəni, mütəxəssis olaraq yanaşmada o incə məqamlar unudulmamalıdır. Biz bunların hamısından keçmişik, yəni. Buna həmişə də insanlara doktorumuz vurulur. Yadımdadır bir dəfə bütün efirimizi eksimer lazerə həsrədik. Sevdə xanım danışdı bu barədə kimlər eynəkdən azad oluna bilər, kimlər azad oluna bilməz. Hər eynək taxan əslində əməliyyata gedə bilməz. Hər eynək taxana bu eynək istifadəçisinə bu əməliyyat tətbiq olunmur. Dediyim kimi, hətta mənim gözlərimi siz təsəvvürləyin, o izlənmə periodu 8 il çəkdi. Yəni, 19 yaşımdan 28 yaşıma qədər demək olar ki, dediyim kimi yaş müddəti. 8-9 ilə yaxın uzandı. Əgər 28-30 yaşında insan mənə müraciət edirsə və artıq əlində bir dosiyə varsa və o dosiyəyə baxaraq, yəni məndən qabaq, yəni mən özüm apardığım müddətdə artıq 20 ilə yaxın bir stajım olacaq. Yəni, bu müddət ərzində aparmışam. Mən bilirəm artıq bu göz necədir. Progressivləşən miopiya deyilən bir xəstəlik var. Progressivləşən miopiyada eləmək olmaz, çünki yenə gələcək, çıxacaq. Yəni, nə adı var bu əməliyyatın? 50 yaşına, 40 yaşa, 50 yaşa qədər gəlir, mənfi 30-a çıxır belə gözlər. Yəni, burada gözü əməliyyat adı üstündə. Nə qədər incə bir əməliyyat olsa da, nə qədər heç bir ağırlaşması, 99.9% ağırlaşması olmayan bir əməliyyatdır. Çox az ağırlaşmaları var, o bir əməliyyatlara nisbətən. Amma adı üstündə əməliyyat. Yəni. Doktor, təşəkkür edirəm sizə. Çox sağ olun gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün. Çox sağ olun, dəvət elədiyiniz üçün. Bu günlərdə də sizə səbir diləyirik və biraz da, çünki bu dönəmdə işləriniz biraz da ağırlaşıb, biraz da məsuliyyətiniz çox alıb, uğurlar arz edirik sizi də, komandanıza da. Bizə ayrılan vaxt yekunlaşır, özünüzə yaxşı baxın deyirik. Biraz da səbirli olaq ki, bu qara buludlar başımızın üzərindən çəkilsin. Özünüzə yaxşı baxın.